Salam, hoş gördük hamınızı. Bugün mətbəxdə yenə də qışa hazırlıqdır. Ağ gilas mürəbbəsi hazırlayıram. Ağ gilas mürəbbəsi çox şirin bir mürəbbədir. Hamının çox sevdiyi bir mürəbbədir. Və bunun tumunun çıxarılması üsulu ilə hazırlanır. Mürəbbə üçün ətli olan gilaslar seçilir. Bir qədər böyük olsa yaxşı olar. Çünki tumu çıxarıldıqda isti suda bir qədər də büzüşüb xırdalanır. Artıq gilasların çubuqlarından ayırmışam və indi tumlarını çıxardacağam. Belə xüsusi bir alətlə gilasların tumu çıxarılır. İstəyən gilasların tumu çıxdıqdan sonra onun yerinə qozun 1/8 bir hissəsini qoya bilər, amma mən qoymuram. Amma qoymaq olar. Və bir də onu deyim ki, burada mənim 2 kilogram yarım ağ gilasdır. Çalışmaq lazımdır ki, ümumiyyətlə mürəbbələri az-az bişirmək lazımdır. 3 kilogram, 2 kilogram. Çox hazırladıqda lazımdır ki, iri tasda və yaxud iri qazanda hazırlayasan, onda da gec hazırlanır və suyu artıq qaralmağa gedir. Yaxşı olar ki, az-az hazırlayın və tez bişsin. Onda gilas da hazır sarı qalacaq rəngi. Bunun üçün limondan istifadə eləyəcəyik. İndi onu irəliləyəndə, iş prosesində qeyd eləyəcəyim. Limon turşusundan da istifadə eləyə bilərik və yaxud təbii limonun özündən də. İndi mən bunu tumunu çıxartdıqdan sonra burada hər halda 2 kilogram gilas qalacaq. Gilasın da 1 kilograma 1 kilogram şəkər tozu götürmək lazımdır. Artıq gilasların tumunu təmizlədim və bayaq dedim 2 kilogram yarım ağ gilası idi. Çubuqları və tumu təmizlənəndən sonra mən də onu çəkdim. 1 kilo 800 qram tam meyvə qalıb və buna 1 kilo 800 qram da şəkər tozu əlavə edib 3-5 saat saxlayacağıq. Hər tərəfinə şəkər tozu tökürük. Saxlayırıq ki, şirəsini buraxsın. Sonra pişməyə qoyacağıq. Artıq 5 saat keçib. Şəkər tozu gilasın suyunda göründüyü kimi ıslanıb və gilas öz suyunu buraxıb. Mən indi qoydum onu ocağın üzərinə qarışdıraraq pişirməyə başlayıram. İndi biraz qaynasın. Qaynadıqdan sonra götürüb soyudacağım. Artıq gördüyünüz kimi gilaslar qaynamağa başlayır və tam suyunu buraxır. Öz suyudur. Və qaynayır. İndi mən qazı söndürüb tam bunu soyudacağım 5-6 saatlik. Sonra ikinci dəfə yenidən pişməyə qoyacağım. Artıq 5-6 saat keçib. Mürəbbəmiz tam soyuyub və mən ikinci dəfə deyil onu pişməyə qoyuram. 15-20 dəqiqə qaynasın. Yenidən soyudacağım. Və 3 dəfəyə bişən mürəbbələr çox rəngi şəffaf olur, öz rəngində qalır. Yəni ötmür bir halda deyək. Qaralmır suyu da. İndi gözləyək ki, mürəbbə qaynasın. Qaynadıqdan sonra bunu söndürəndə üzərindəki xırda köpükləri də qaşıq vasitəsilə yığacağam. Mürəbbəni sonuncu dəfədir bişirirəm. Artıq hazırdır. Hazır olana 5-6 dəqiqə qalmış. Doğranmış bir limonun yarısını, belə bir yarısını xırda doğrayıb qabığı qarışıq.
mürəbbiyə əlavə edirik, tumlarını çıxardırıq. Belə doğranmış limonu mürəbbiyə əlavə edib bir 5 dəqiqə pişiririk. Və artıq mürəbbəmiz hazır olur. Soyudub bankalara yığa bilərik və çay süfrəsinə verə bilərik. Mürəbbənin bişməsinin yoxlanmasının bir neçə üsulu var. Onu belə, onsuz da buna su tökülməyib. Susuz bişən mürəbbədir öz suyunda. İndi soyuduqda suyu bal kimi olacaq, bal qatılığında. Və əgər yoxlamaq istəyirsinizsə, bir nəlbəkiyə biraz suyundan damızdırıb, hər tərəfə axıb axmaması ilə mürəbbəni yoxlaya bilərsiniz. Artıq ağ gilas mürəbbəmiz hazırdır. Suyunu sizə göstərmək istəyirəm. Suyu bal kimidir. Qatılığı çox gözəldir. Yəni, öz suyunda, öz şirəsində bişmiş bir mürəbbədir. Ətri də gözəldir. Limonun ətri gəlir. Və artıq bunu tam soyumuş halda bankalara yığıb qışa saxlaya bilərik. Və indi çay süfrəsinə yaxşı dəmlənmiş, ətirli bir çayın yanında verə bilərik. Əgər mənim hazırladığım üsulu bəyəndinizsə, siz də bu üsulu hazırlayın. Peşman olmazsınız. Sağ olun. Kanalı izləməyi unutmayın. Görüşənə dək.